Aprel döyüşlərində bərkiyərək azğın düşmənlərə dəmir yumruğunu göstərən igidlərimizdən biri də Hikmət Məmmədovdur. O 19 noyabr 1993-cü ildə Gəncə şəhərində doğulub. 2000-2011-ci illərdə Kəlbəcər rayonunun Gəncə şəhərində yerləşən 98 nömrəli orta məktəbdə təhsil alıb. 2011-ci ildə Gəncə Dövlət Universitetinin mühasibat uçotu və audit ixtisasına daxil olub. Ali təhsilini başa vuraraq həqiqi hərbi xidmətə yollanıb. 2020-ci ilin sentyabr ayında döyüş hazırlığından keçəndən sonra vətən müharibəsinə qatılaraq böyük qəhrəmanlıq göstərib. 2 oktyabr 2020-ci il tarixində Göranboy rayonunun Buzluq kəndində gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Ümumiyyətlə, küçədə, kənddə, bir tərəfimiz bizim kənddir. Qovma qarab arasında çox tanınmış uşaq idi. Çox mərifətli uşaq idi. Mən kənddə olarkən sentyabr ayının haradasa 20-si idi. Mənə zəng elədi ki, məni çağırıblar, deyiblər, mənə zəng eləyiblər. Mən müharibəyə gedirəm. Nə düzü, mənim də bunun ayağında problemi var. Dedim, müalicə ol, sonra gedərsən müharibəyə. Günə gedərsən. Məni gözləmədi. Getdi müharibəyə. 2-3 dəfə də zəng elədi arada. Mən dedim ki, əlini göstər, müalicə ol, sonra yenə ged. Dedi, yox, o qardaşı da evdə tək idi. Bax, bu qardaşı da yetim idi, evdə bax, bunu tək. Bu adam vətəni hər şeydən rəli bildi. Torpağı vətəni, nə məndən, qardaşından, hamıdan rəli bildi ki, yox, mən qala bilmərəm, gedəcəm. Də mən bir şeydə özümə təsəllə tapıram ki, bizim ordumuz Allaha min şükür ki, qalib gəldi. O torpaqlarımız qayıtdı. Ən böyük arzusu idi işğal altında olan ərazilərimizi azad görmək, torpaqlarımıza göz dikənlərin gözünü ovmağı, darda olan vətənin çağırışına yetməyi özünə mənəvi borc bildi. Bununla gənc yaşlarında dünyasını dəyişən anasının ruhunu, atasının və kiçik qardaşının könlünü şad, bir elin başını uca etmək istəyirdi həm də. Hikmət heç kəsə bənzəmirdi. Həm tərbiyədə, həm ciddilikdə, yeri gələndə zarafatında hər şeyi yerində eləyən bir ziyalı kimi yetişmişdi. Və mənim yaxşı yadımdadır. Anası xərçəng xəstəliyindən dünyasını dəyişəndə o Naxçıvanda döyüşdə idi. Gəldi. Və komissarlıq da, atası da, digər qohumlar da dedi ki, ayağında problem var da. Səni azad eləmək istəyirlər, dedi, mən vətən borcumu yerinə yetirməliyim. Və qayıtdı, getdi. Sonra isə döyüşə getməmiş. Atası Xaçbulaqda olub, bayaq dedi. Və Hikmət Neməti, balaca qardaşını burada qoyub, bilirdi ki, atası gələndə bunu müalicəyə göndərtdirəcək. Birbaşa ərcə verib, səfərbərliklə bağlı getdi. Azərbaycan mədəniyyətinə, incəsənətinə xidmət etmək Hikmətin ən böyük arzusuydu. Universitet illərində necə nümunəvi tələbə idisə, işlədiyi kollektiv arasında da eləcə hörmət qazanaraq ürəklərə yol tapmışdı. İnstitutu qutardı, institutu bitirəndən sonra bizə baş mühasib kim gəldi və işlədiyi müddətdə heç bir problem yaranmadı. Yəni, o qədər savada malik idi və eyni ilə kollektivdə həmi böyüklə böyük, kiçiklə kiçik, hətta gün olardı ki, fəhlə kimi fəhlələrlə də kömək eləyərdi. Yəni, o qədər belə bir mehriban, səmimi bir evlad idi. O elə bir evlad olduğuna görə də ən uca zirvə şəhidlik zirvəsinə ucaldı, həm də ki, öz ad günündə. O, 4 oktyabr 2020-ci ildə Gəncə şəhərinin Şəhidlər xiyabanında dəfn olunub. Şəhidimizin özündən sonraya təşəkkürnamələri, diplomu, şərəfli döyüş yolu və vətən uğrunda Kəlbəcərin azad olunmasına görə, hərbi xidmətlərə görə medalları qaldı və qəhrəmanlığı ilə könüllərə əbədi taxt qurdu. Ruhun şad olsun, böyük arzularını vətən sevgisinə dəyişən şəhidim.